Salam əziz və hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhəri Minərlər məhəlləsində 8 mərtəbəli apartman binanın 2-ci mərtəbəsində 65 kvadrat 2 otaq, 3 düzəlmə tam təmirli mənzilimiz satışa çıxıb. Biz hal-hazırda mənzilin dəhliz hissəsindəyik. Mən sizi ümumi dəhlizdən tanış edirəm. Döşəmə hissəsi gördüyünüz kimi mərmərdir. Tavan isə alçıpan sport işıqlarla yığılıb. Bu mənzilin ümumi dəhlizidir. Girişdən sol tərəfdə kiçik bir yataq otağı yerləşir. Daxil oluruq otağa. Döşəmə hissəsi laminatdır, tavan alçıbandır. Buradan pəncərə kimi qoyulub işıqlanmağa görə ki, mənzilə işıq düşsün. Buradan daxil oluruq üzbəüz, girişlə üzbəüzdə qonaq otağı yerləşir. Daxil oluruq qonaq otağına. Gördüyünüz kimi qonaq otağında pərdəsi asılıb, lüstr asılıb. Yəni, yaşayışa tam yararlı vəziyyətdədir mənzil. Təmirdən təzə çıxıb. Bu, növbəti yataq otağı. Gördüyünüz kimi işıqlanması var. Pəncərəsi. Qonaq otağından da daxil oluruq mətbəxə. Mətbəxdə gördüyünüz kimi mətbəx mebeli də yığılıb. Yəni, tam hazır vəziyyətdə. Hətta qazı aspirator belə quraşdırılıb. Mətbəxdən eyvana da çıxış var. Mənzilin ilkin qiyməti 67.000 manat. Yəni, real alıcıya qiymətdə indirimdə olunacaq. Fikri ciddi olan şəxslər 070 890 3209 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bundan əlavə bizim yəni, müxtəlif kvadratda, müxtəlif qiymətdə mənzillərimiz də var. Siz də əgər mənzil əldə etmək istəyirsinizsə və yaxud satışda mənzilləriniz varsa, bizə müraciət edə bilərsiniz. Biz tez bir zamanda satışda sizə köməyini göstərə bilərik. Yəni, mənzil haqqında ümumi məlumat bu qədər. Videomuzu bəyənib, kanalımıza abunə olmağı unutmayın.